Deyse, dede, ey mavidi. Dede. Yemize isteyem. Bah. Ben de gönlü içinde ne say var. Bir, yemize isteyem. İki, üç, düt. Ben düşerdim. Düşer. Düt. Uşaklar hoş gelmişsiniz. Hoş gelmişsiniz, hoş gelmişsiniz. Necəsiz? Necəsiz, necəsiz? Əyləşin, rahat əyləşin, verilişimizə başlayaq. Başlayaq. Ay, sayqınmışdı, sayqınmışdı. Başlayaq. Uşaqlar. Ha. Səhər nə yemisiz? Məndən soruşursunuz. Hə, səndən soruşuram. Mən yuturmaymışam. Bir de çim manlava kasa. Hə, yumurtayla manna sıyığı. Yox, yuturma manlava kasa. Lap yaxşı. Bəs sən, balaca? Yumurta, pomidor, kartof qızartmaz. Mədənə ağırlıq düşmədi. Mədə nədir? Mədə B-di də, bax, bu mədə deyil. Yox, düşmədi. Bilmiyib, bilmiyib. Uşaqlar, sizin adınız nədir? Məndən soruşursunuz? Hə, səndən soruşuram. Mənim adım Beşlidir. Nə gözəl adım var sənin. Sağ ol. Bu adı kim qoyub sənə? Atam qoyub, atam. Biz üç dənə bacıyıq. Üç dənə bacımın birinin adı uyanda qoydular Kifayət. Ki daha qız Kifayətdir. Sonra ikinci qız oydu. Onun adı qoydular Yetək. Ki kız yeter be, yeter. Sonra ben ne oldum? Ben her yaşsız oldum sonra. Ben de adımı koydular Beşti. Yani kız Beşti de Beşti, Beşti kız. Sonra nihayet kaydası mı oldu? Lap yaxşı. Bəs kardeşinin adı nedir Beşti? Şeşemi deyirəm de. Nihayet kaydasının adı. Hee. Lap yaxşı. Balaca, ha. Bəs sənin adın nədir? Mənim adım iç qızı itdir. Nədir? İç qızı it, mamamın maması mənə həmişə elə deyir, iç qızı it. Papanın maması da elə deyir? Papanın maması eşəyin doğduğu deyir. Bəsdir. Papa harada işləyir? Məndən şoşursun. Hə, adım Bəsdirdir də. Adımı dinləndə. Hə. Səsim yaxşıdır. Sən zatın bax. Niyə, səs deyir bu, çıxı deyir. Mən adam Həsimdir. Atam Həsim xanada istəyir, evə çoxlu pul gətirir. Evdə deyir ki, ay Allah, mən bu xəstəmin canını sağır, amma bir-iki həftə bu balnişkada qalsın. Çünki buna pul vermiyor atama. Deyir ki, bunun yələrinin başı görüncə harabdır, görüncə eşşək adamdır ki, bunların xəstəsi burada ölür, bunlar əlini cimdə saymay. Qoyay mən burada sürsün. Olar. Nə qəsən qaçqal idi? Qaçqal idi belə istəmələ. O dedə o, adı sürü, bax idi. Mama, dedim ağrıdı. Bəsdir, gəl otur yerində de, görürsən rahat yerin var sən, otur yerində. Ece bilədim. Balaca. Ha. Bəs sənin papan harada işləyir? Mən papam polisdir, mən papam qayda işləyir. Babam maşınları saxlayır, onlar da üçünlə papamla salamlaşırlar, ucuna nəsə basırlar, çıxırlar, dedirlər. Deyirlər ki, yes, abid eləyəsin. Gidirər də, gidə saat 11-də abid olar. Onlar da olur, balaca. Bəsdir. Sizə heç rayondan qonaq gəlir? Gəlir. Bizi papam qohumlar cəndə, mama babanı qohumlara çəkir, deyir ki, edə, sən bu qıyımızdan nə vaxt gidəcəklər? Elə də deyir, ha? Elə deyir. Əcəb eyədim, deyir. Sizə də gəlirlər, balaca. Gəlirlər. Nə gətirirlər? Yumurta gətirirlər. Sonra bir pendi gətirirlər, ondan kaka şişi gəlir. Ha, motal pendiri? Yox, pendi pendi. Üstündə belə-belə tütsülər olur. O qonaqlar dinəndən sonra da mamam aparır, atır onu zibil yeşiyinə. Deyir ki, başınıza dəyəsindən gətdiniz pendiri, iyi verir, iyilənir. Belə deyir. Balaca, ha. Yaxşı de görüm, qonaqlar nə vaxt gəlirlər sizə rayondan gələn? Yayda gəlirlər,
Papam da həmişə hissəni deyici. Ağıt qırmızıdan nə deyirəm, bizə yayda gəlməsin. Onlardan iki gəlir. Yenə qışdə gəlsinlər bizə. Bəsdir. Sizə də yayda gəlir qonaqlar. Hə, bizə də yayda gəlir qonaqlar. Mama götü evi hər yerinə pıs pıs vurur. Pıs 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 vurur. Çox qorxdu nədən kimi. Həmin qonaqlar qohumlar götü ilə pıs pıs üstlərinə vururlar. Pıs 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 pıs. Onlar da ayma yiyəcək. Balaca, ha. Papanın dostları gəlir sizə. Cəlilləy. Papam onların yanında mamamın üstünə qışqırır, deyir ki, az eşşək qızım, çay gətir. Sonra qaçır kukunuyan mamama deyir ki, bağışladana üzüm əyəğinin altına. Onların yanında elə dedim ki, kişiləsin, belə də eşşək mənim nəslimdir. Elə deyir. Balaca, ha. Yaxşı, de görüm sən mənə. Hı. Papa sizi heç toylara aparır. Afayır. Toya gedməmişdən qabaq mamam həmişə papama deyir ki, ay, gənə gedib eşək kimi içib orada cəmatın şəkil pulsun, sən vermə. O canları tutsun, özləri versinlər. Papam da gedir toyda 200 manat pul yazdı. Sonra toydan yayımçıq çıxır gəlir evə, iş paltarını geyinir, gedir doyu həmən yeslərin qabağında 200 manatı götürür gəlir evə. Bəlkə də çox götürür. Bilməyəm. Bəsdir. Ay, qəşək qız. Sən de görüm, mama toya gedəndə nə geyinir, necə görsənir? Şəhsəmi, mən mamam toya gedəndə paytaya ayı qonsudan. Qonsudan paytaya ayı, sonra zəngiyi xayama, oradan qızıcaya deyir ki, az o emniyyətdən adın qızıcaya deyir mənə taxım toya, sonra qaytayacaq. Sonra papama deyir ki, mənə pul ver. Pul ver, mənə dedim, payıqmağıya başımı düzəldim, başım xaya buyur. Başı xaya buyur da mama. Hə, papam da pul verir, sonra deyir, bu toy iliyənin de, beyin de, cənin de. Sonra dedir toya. Toya gedəndə babam içi, afsanda pul verir, içi şəkili çətənə pul verir, içi müğənniyə pul verir, içi qusu. Mamam da deyir ki, bu toy iliyənində, beyində, cəlmində. Atam da dedi, sabahda mən də dedim də sənə. Balaca, so. Sən de görüm, papa ilə mama toyda necə oynayırlar? Gözəlim. Görsək. Baba ilə mama toyda belə oynayırlar. Nə oynayırlar? Be. Şöyle babam içir, köynəyə çıxır, başlayır belə cid-cim oynamağa. Belə. Sonra da mikrofonu götürür, başlayır şehir deməyə. Aran da, yaylaq da doğmadı, mana! Belə, belə deyir. Hə, Zəlimxan Yağqunun şehirlərini yəqin çox sevir də, papa. Yaxşı, de görün, bəs Merlin'i necə oynayırlar? Papa ilə mama. Papa ilə mama Merlin'i belə oynayırlar. Bir de belə. Belə. Ama başka xalalarla papa belə oynayır Merlin. Çok güzel. Oturum. Eyləş yerində. Ha. Bəsdir. Ha. Sen de görüm mama toyda necə oynuyor? Bizde mama belə oynuyor toyda. Tık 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 tık. Kızı yağını göstereyim. Ki bak gözüne gitsin bak. Tık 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 tık. Hamısını döndürəyim, tövbəmiz də mənim anam. Edəbiyyəm, deyəm. Bəsdir. Bəsdirdi ne işəm mənim, bəsdir. Veriliş çəkir yaxınız. De görüm, evdə qapı açırsan. Qapı açıyam, niyə açmıyam ki? Mən qapı açanda mamam deyir ki, qızım, bəsdir. Qapı döndü. Gidəsən qlaqozdan baxasın, belə. Belə baxasın. Mən hələ bir gözümü yumar bilməyəm axı. Bir baxasın qlaqozdan, gördün ki, iti oxşayan, bibi ilə meymun oxşayan əmi deyirsə, qapını açmıyorsun, ha! Yaxşı xala ilə dayı deyirsə, qapını açırsan gözüm, odur, nəncəm, hə, odur. Lap yaxşı. Balaca, ha. Sən de görüm, atanız heç piyan olur? Olur, olur. Papam piyan cəlir və mamamın mamaşını, sonra mamanın maça-maç basıb öpüyü. Deyir sizi, ay bilirsiniz mi, sizi çox istəyirəm. Amma səhər kuknada oturub başlarını tutur, belə deyir ki, o dünən nə qədər içmişdim ağlım başında diyor, bağışlayın ağzıma gələni deymişəm. Belə deyir. Bəsdir. Bəs sənin papan piyano olanda nə edir?
Mənim babam piyanonu da büyüsüzdən yatır. Yatır, mama da götürüyorum telefonunu, mesajlarla okuyamsın, mesajlarla okuyor. Sonra sayfayının dibine diyeyim, pun okuyor, verin neneme. Şey atan da duran da anam diyor, ede, gidin pulları hala kaydırmışlar. Babacan, hiç nenem papadan pul istiyor? İstiyor, mamamın maması papamdan pul istiyor, deyir. Ay, ma pul yerinden, özme dermen alacağım. Papam da ona neyse dövsedi, deyir, ala. Babam deyil, hemen deneyem ki. Bəsdir. He. Sen mənə de görüm. Mama evde seriala baxır. Baxır, niye baxır? Sen de baxırsan. Mama bütün seriala baxır. Ben de baxıyam. Bir tane seriala koyur mənim baxmağa. Hansı? Möhtəşəm 100 yıl. Ha, möhtəşəm 100 yıl. He bak ondan bakıyorum. O da diyor ki, hemşire diyor ki, sultanım ben cebeyim. Sultanım ben cebeyim. Sultanım ben cebeyim. Cebeyim. Öyle değil mi? He diyor ki, bebek geliyor. Bebek geliyor. Öyle diyor. Ha. Ben de en düştü. Bütün şeylere bakır sonra cicenin bir ayağında götürüyor telefon zendiri atama. Ede. Hayda sen. Sen seni cüzdüyorum. Oturmuşsan boş boşta seni cüzdüyorum. Hadi sen. Ya Allah. Ece benim diyor. Balacab. Ha. Sen de görüm, ata hiç yanında söğüş söğüyor. Biz babayla maşınla harası dediğinde, başka maşınlar babanın maşınına yol vermeyende, babam bir deyir, onlar kimin balalığıdı hamısı. Değil mi? Yok yok, değil mi? Olmaz, olmaz Balacab. Babam deyir, hemen demiyorum. Kız söğümez, aha söğüş. Bak, bəsdi düz deyir. Söğümez. Ne oğlan, ne kız. Deyin görüm, bilmirsiniz, Bakıda yolları niye tez-tez kazılıyor? Mən biliyem. Mən biliyem. Bu emlilerin çoxlu pulları var. Onlar asfaltı kazırlar, pulu bastırırlar. Ay, sen başı kaya buyur. Niye ki yolları niye kazırlar, kazırlar? Deyem de. Kazırlar, bastırırlar, sonra onların tezden pulları olur, tezden kazırlar, bastırırlar. Sonra tezden kazırlar, bastırırlar. Tezden kazırlar, bastırırlar. Uyda, cüz. Başını yoyanda ne kada pullay var ya. Balaca. Ha. Sen de bana biraz babandan danış. Ben babam bize gelende, papam beni, mamam papası da bize gelende. Papam hemşe bana diyor ki, kızım bayağı gel git babanın yerine tis ele. Ben de dedi eliyem, babam şey yukudan duran da öyle bir şey öz eliyem. Utanır, çıkıp dedi biz de bir izleyelim. Ay, bir şey ya. Uşaklar, çok sağ olun. Şimdi de reks eliyim ve gidin eve. Evet. Analarınız gözlüğü sonra. Ben de şey eliyem. Baba. Ben babam istiyorum. Acımışam ben.